Ayacı, sən belə güləndə mənim ürəyim davamın altına gedib çıxır. Nəşi? Ay, rəhmətliyin oğlu. Əcəymisən bu işlərindən də. Ağamısan, nəyə qoyum, nə axtarır? Adama qalan ad olacaq. Tikdirdiyimiz bu binalar balalarımızındır. İndiki kimi fürsət heç vaxaya düşməz. Əkiblər yemişik, əkirik ki, yesinlər. Aa! Biz də bu yetim yesirə sahib durmasaq, kim duracaq?